Türkiye ve Azerbaycan prezidentlerinin Ankara'da tekbetek görüşü oldu. Günlük istiqamətində hərbi qulluqçumuz itkin düşdü, Müdafiə Nazirliyi məlumat yaydı. Bu dəfə də pəncərə ölümə səbəb oldu, körpə yıxılaraq dünyasını dəyişdi. 6 yaşlı uşaq çipsdən zəhərləndi mi? Həkimlərin səyi niyə fayda vermədi? Qara yara yayılır, Zaqatalada daha 2 nəfərdə qara yara diaqnozu. Avropa Parlamentində Makronun məğlubiyyətindən sonra Fransada etirazlar başladı. Rusiya və Qərb arasında gərginlik artır, nüvə silahı əleyhinə sığınacaqlar hazır vəziyyətə gətirilir. ITV xəbərin Moskvanın gizli nüvə sığınacağından xüsusi reportajı. 18 kiloluq qızıl zinət əşyasını qanunsuz yolla keçirmək istədi. Amma yaxalandı. Bu və digər məlumatlar ETV Xəbərin əsas buraxılışında. Hər vaxtınız xeyir, studiyada Rəhimimiz İdrisoğludur. Prezident İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın dəvəti ilə Ankaraya işgüzar səfər edib. Dövlət başçısını Türkiyənin Vice Prezidenti Cevdet Yılmaz və digər rəsmi şəxslər qarşılayıblar. Havalimanında Azərbaycan Prezidentinin şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Azərbaycan və Türkiyə prezidentləri hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Ankaranın Esenboğa havalimanında görüşüblər. Prezident İlham Əliyevin Türkiyəyə işgüzar səfəri başa çatıb. Azərbaycan-Türkiyə-Gürcüstan birgə təlimində zərbə pilotsuz uçuş aparatları tətbiq olunub. Qafqaz Qartalı 2024 təlimində xüsusi təyinatlar yüksək peşəkarlıq nümayiş etdirirlər. Təlimin növbəti mərhələsində şərti düşmənin yerləşmə məntəqəsi müəyyən olunaraq zərbə pilotsuz uçuş aparatları ilə qəfil basqın icra edilib. Canlı qüvvə zərərsizləşdirilib. Azərbaycan ordusunun hərbi qulluqçusu Ceyhun Hüseynov Naxçıvanın Sədərək rayonunun günlük yaşayış məntəqəsi istiqamətində naməlum şəraitdə itkin düşüb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, hərbi qulluqçunun axtarışı ilə bağlı zəruri tədbirlər görülür. Dövlət sərhədinin mühafizəsi üzrə xidməti vəzifəsini icra edərkən ildırım vurması nəticəsində əlak olan Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu Naqiyev Əli Eşən oğlu ilə Gəncədə vida mərasimi keçirilib. Şəhid hərbçinin nəşi Gəncədə ailəsinin yaşadığı evə gətirilib. Daha sonra şəhidin nəşi Gəncə Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Əli Naqiyev bu ilin yanvarın 9-da müddətli həqiqi hərbi xidmətə yollanılmış o iki bacının bir qardaşı olub 6 ay əvvəlsə atası vəfat edib. Qeyd edim ki, iyunun 9-da Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Lənkəran sərhəd dəstəsinin xidməti ərazisində mayor Baxış Elşənoğlu və əskər Naxıyev Əli Elşənoğlu Dövlət Sərhədinin mühafizəsi üzrə xidməti vəzifələrini icra edərkən ildırım vurması nəticəsində şəhid olublar. Davam edir. Çimərlik mövsümünün başlanmasına saylı günlərin qaldığı bir vaxtda bədbəxt hadisə baş verib. Pirallahı rayonu Dübəndi yaşayış masivinin yaxınlığında dənizdə bir nəfər batıb. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə artıq batan şəxsi meyiti tapılıb. Onun 45 yaşlı Mikail Mirzəyev olduğu məlum olub. Meyit dalğıcılar tərəfindən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Qeyd edək ki, vətəndaş ən yaxın xilas etmə məntəqəsindən 5 kilometr məsafədə nəzarət olunmayan ərazidə batıb.
Bakıda daha bir körpə bədbəxt hadisənin qurbanı olub. Səbail rayonunda 2 yaşlı uşaq çox mərtəbəli binadan yıxılaraq hadisə yerində dünyasını dəyişib. Bədbəxt hadisə Səbail rayonu Akademik Əhəd Yaqubov küçəsindəki binalardan birində baş verib. Hamza Dinaroğlu İmanov binadan yıxılaraq ölüb. Hadisə bu binada olub. 2 yaşlı uşaq 6-cı mərtəbənin pəncərəsinə yaxınlaşıb. Pəncərədəki torun çıxması səbəbindən uşaq yıxılıb. Faktla bağlı Səbail rayon prokurorluğunda araşdırmaya başlanılıb. Çox pis oldum. Dedilər, yaş yarımında körpə uşaqdır. Düşüb maşın üstünə belə bir bədbəxt hadisə olub. Yəni, mənim məlumat bildiyim qədər yəni, hadisə belə olub. Bir anlıq olan bir şeydir. Heç kəs istəməz belə olsun. Amma dəfələrlə belə hadisələr baş verir. Səhər atamla çıxanda gördüyü çoxlu polislər var və atam soruşdu ki, bəlkə kimsə rəhmətə gedib və dedilər ki, uşaq yıxıldı. Pəncərədəki setka görmüşdü, yerdə olmuşdu və orada o tərəfdə çoxlu polislər dayanmışdılar. Havalar ki, sindi bu cür bədbəxt hadisələrin tez-tez şahidi oluruq. Əsas səbəb isə valideyn məsuliyyətsizliyi göstərilir. Bəs övladlarımızın təhlükəsizliyini necə sığortalaya bilərik? Təhlükəsizlik üzrə ekspert Orxan Musayev deyir ki, az yaşlı olan evin pəncərələri mütləq bloklanmalıdır. Uşaqların təhlükəsizliyini təmin etmək məqsədi ilə müxtəlif növ təhlükəsizlik cihazlarından və avadanlıqlarından istifadə etmək olar. Müasir dövrümüzdə ən çox istifadə olunan pəncərələrin açılmasının qarşısının alınması üçün xüsusi bloklardır. Bu bloklar pəncərələrin tutqaç hissəsinə yerləşdirilir və yalnız blokdan çıxarıldığı halda pəncərəni açmaq mümkün olur. Və müxtəlif növ torlar mövcuddur, hansı ki o torlar da qalın materiala malikdir və uşaqların aşağı düşməsinin, uşaqların yıxılmasının qarşısını kifayət qədər effektiv ala bilir. Mütəxəssis onu da qeyd etdi ki, belə çox mərtəbəli binalarda yaşayanlar ev strukturuna da diqqət etməlidir. Belə ki, pəncərə qarşısında divan, kreslo, stol kimi təkan verici əşyalar qoyulmamalıdır. Həmçinin valideynlər övladları yuxuya getsə belə, az yaşlını nəzarətdə saxlamalı, daim ona diqqət etməlidir. Əks halda bədbəxt hadisələr qaçılmazdır. Ləman Abbaslı, Zamin Səfquliyev, İTV Xəbər. Valideynlər uşaqlarına qarşı daha diqqətli olmalıdır. Sıradakı xəbər də buna çağırış edir. Qobustanda az yaşlının çipsdən zəhərləndiyi iddia olunur. Həkimlərin səylərinə baxmayaraq onu həyatda saxlamaq mümkün olmayıb. Sosial şəbəkələrdə yayılan xəbərə görə paytaxtın Qaradağ rayonu Qobustan qəsəbəsində az yaşlı marketdən alınan çipsdən zəhərlənərək dünyasını dəyişib. Məlumatı dəqiqləşdirmək məqsədi ilə mərhumun yaşadığı evdə olduq. Az yaşlının babası hadisəni təfərrüatı ilə danışdı. Ayın 8-ci günü heç bir ağrı acı olmayıb. Saat 9-10 radələrində qardaşı bacısı cips alıbmış. Bunu nə atası, nə anası dəqiq demir ki, cips yedən. Uşaqların yanında olduğu üçün bu uşaq cipsdən başqa heç bir şey yemeyib. Nə çörək, nə ət, başqa bir şey. Bir, o yarım saatdan sonra sancı tutub bu uşağı qarınına və yedici qidanı da geri qaytarıb. Bundan sonra az yaşlı əvvəlcə qəsəbədəki xəstəxanaya aparılsa da, onu təcili Bakıya göndəriblər. Babasının sözlərinə görə, uşağın əvvəllər səhəti ilə bağlı heç bir şikayəti olmayıb. Qəsəbədə olan təcil yardımdan Semaşka xəstəxanasına aparıblar. Orada da ki, qəbul etməyiblər, yarım saat saxlayıblar, sonra göndərdilər Respublikanskaya, Dövlət Respublikan xəstəxanasına. Və orada qəbul ediblər, 2-3 saat üstündə əlləşiblər, bu uşağı həyata qaytara bilməyiblər. Bunun ürək döyüntüsü çox güclü olub. Həkim də analiz götürüb qan alıcı, ancaq dəqiq bir cavab verməyib hal-hazırda bizə. Bizim də əsas ehtimalımız olur ki, bu uşaq cipsdən zəhərlənib. Ölüm faktı ilə bağlı Qida Təhlükəsizliyi Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi bircə məlumat yayıb. Bildirilir ki, az yaşlı ötən gün Respublika Pediatriya Mərkəzinin nəzdində olan Yasamal Uşaq Klinik Xəstəxanasının təcili tibbi yardım şöbəsinə yerləşdirilib. Ona ürək ritminin dəqiqləşdirilməmiş pozğunluğu, ürək çatışmazlığı diaqnozları təyin edilib.
Həkimlərin səylərinə baxmayaraq, uşağın həyatını xilas etmək mümkün olmayıb. Qasım Xuluflu, Rizvan Əkbərli, İTV Xəbər. Bakının Səbai rayonunda ailə məişət zəminində 23 yaşlı qadın çoxsaylı bıçaq zərbələri alıb, onun əri tərəfindən bıçaqlanmasına dair şübhələr yaranıb. Bəs belə halların baş verməsinə səbəb nədir? Çıxış yolu varmı? Növbəti sujetdə məsələni ekspertlər şərh edəcəklər. Bakının Səbali rayonu 20-ci sahə kimi tanınan ərazidə 23 yaşlı qadın bıçaqlanıb. Hadisəni törətməkdə şübhəli bilinən ər saxlanılıb. Ağır xəsarət alan şəxs isə kliniki tibbi mərkəzə yerləşdirilib. Xəstəxanadan aldığımız məlumata görə yoğun bağırsağın zədələnməsi diaqnozu ilə gətirilən qadına ilkin tibbi yardım göstərildikdən sonra əməliyyat olunub. Reanimasiya şöbəsinə yerləşdirilib. Müalicəsi davam etdirilir, vəziyyəti ağır stabildir. Təəssüfləndirici məqam budur ki, bu nə ilk, bəlkə də nə son belə hadisədir. Bəs daha çox ailə məişət zorakılığı səbəbindən baş verən bu cür insidentlərin səbəbi nədir? Psixoloqlar deyir ki, ailədə baş verən zorakılıq müxtəlif səbəblərdən qaynaqlana bilər. Amma hazırda ən geniş yayılan sosial vəziyyət və iki nəfər arasında güvənsizlikdir. Bəzi bölgələrdə isə bu hallar hətta adiləşib. Ən önəmli məsələlərdən biri şiddətin, agresiv davranışın adiləşməsi ilə bağlıdır ki, hansı ki bu əslində nə tibbi, nə psixolojikdir. Bu sırf sosial bir səbəbdir. Bəzi bölgələr var ki, oradan çıxan insanlar doğrudan da çox agresiv olurlar. O bölgələrdə şiddət adidir. Ünsiyyət bacarıqlarının olmamasından, problem həll etmənin daha geniş üsulları var, daha fərqli üsulları. Bu ən rahat üsuludur, bu ən və özünü qalib hiss eləyəcək üsuludur. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsindən verilən məlumata görə, quruma zorakılıqla bağlı hər il 400-ə yaxın müraciət daxil olur. Onlardan bəziləri dərhal öz həllini tapsa da, bəzilərinin qarşısını almaq mümkün deyil. Vətəndaşın öz müraciəti daxil olubsa, dərhal araşdırılır, onunla əlaqə saxlanılır və əgər vətəndaş desə ki, əgər şəxsin əməlində cinayət tərkibi əlamətləri yoxdursa, şəxsin öz razılığı ilə müraciətə baxılmaya bilər. Yox, əgər cinayət tərkibin əlamətləri varsa, mütləqdir ki, ərzə araşdırılsın. Məişət zorakılığını törədən şəxsə 24 saat ərzində yazılı şəkildə xəbərdarlıq olunur. Məişət zorakılığına məruz qalan şəxsə isə dərhal 60 gün müddətinə dək qısa müddətli mühafizə orderi verilir. Qeyd edək ki, bu ilin 4 ayı ərzində komitəyə 175 müraciət daxil olub. Onlardan məişət zorakılığına məruz qalanların 157-si qadın, 10-u kişidir. Maya Sabirqızı, Qadir Əliyev, İTV Xəbər. Daha ki, Zaqatala sakinində qara yara xəstəliyi diaqnozu təsdiqlənib. Bu barədə Səhiyyə Nazirliyi və Təbib Birgə məlumat yayıblar. Bildirilir ki, hazırda xəstələrin vəziyyəti qənaət bəxşdir və müalicələri davam etdirilir. Qeyd edim ki, bir müddət əvvəl Zaqatala sakinlərindən birində də qara yara diaqnozu təsdiqlənmişdir. Məlumat üçün deyək ki, qara yara xəstəliyi zoonoz infeksiyadır və insandan insana ötürülmür. Bakı-Quba Rusiya avtomagistralının Şabrandan keçən hissəsində ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hərəkətdə olan minik avtomobili yük maşınına çırpılıb. Qəza nəticəsində Bakı şəhər sakini 35 yaşlı Pərvanə Quliyeva aldığı xəsarətlərdən hadisə yerində ölüb. Daha 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Tovuzda çay içərisindən aparılan işıq dirəkləri sel nəticəsində aşmasaydı, çox adam təhlükənin qurbanı ola bilərdi. Maraqlıdır ki, işıq dirəkləri hara, çayın içərisindən aparılması hara deyəcəksiniz. İcraçı şirkət qeyd edir ki, sakinlər dirəklərin öz torpaq sahələrində yerləşdirilməsi icazə verməyiblər. Belə olduğu halda görəsən, yerdə qalan sağlam dirəklərin naqibəti necə olacaq? Tovuz çayının içərisində aşan vəziyyətdə olan bu cür beton dirəklər kifayət qədərdir, hansı ki bu dirəklər yeni artizyan quyusunu elektriklə təmin etmək məqsədi ilə quraşdırılıb. Amma bir müddət əvvəl çaydan keçən sel vəziyyəti tamamilə dəyişib. Sakinlər deyir, yaxşı ki dirəklərdəki naqillərə elektrik verilməyib, yoxsa nəticəsi faciəvi ola bilərdi. Heyvan aparırıq, heyvan gətiririk, körpü də bir də görürsən uzaqdır, əyağımız soyunub keçirik. Çayın içindən aparıbdırlar, bax, belə gəlirik, balıq tutmağa gəlirik. Həmən nə bilim, burada indi haradasa tok düşüb.
Bu çay çox ildə 5 dəfə, 6 dəfə öz məcərasından çıxır. Bizim kəndin də otlağı bu çayın bu yüzündədir. Hər gündə bizim bu kəndin 200-300 sakini o tərəfə, 5 dəfə o tərəfə, bu tərəfə 5 dəfə keçib gəlirlər. Əgər bu işıq istifadəyə verilsəydi, bu hadisə də baş versəydi, bunun fəsadları çox ağır olardı. Sakinlərin sözlərinə görə çay yatağına bastırılan sağlam dirəklərin də aşması an məsələsidir. Odur ki, aidiyyatı qurumlar vaxt itirmədən təhlükəli vəziyyəti aradan qaldırmalıdırlar. Çünki buradan malqara aparan sakinlərin və ya çaya gələnlərin həyatı təhlükədədir. Buradan məktəb yoludur. Bax, buradan çay, bu da keçən örüşə heyvan gedən yoldur. Bax, bunlar nə fikirləşir? Bunlar, hətta mənim bildiyimə görə yerli, bizim kənd icra hakimiyyəti də bunlara icazə vermir. Burada gündə mənim uşağımdır, yoldaşım gəlib paltar yuyur, geyinir. Burada çimirlər. O qırılıb, o tok verəcək olsa, mənim uşağım öləcək olsa, kim cavab verəcək ona? Məsələ ilə bağlı Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin nümayəndəsi Anar Cəbrayılıya müraciət etdik. O bildirdi ki, yeni arteziyan quyusunu elektriklə təmin edən podratçı şirkət işləri tam yekunlaşdırmadığından agentlik layihəni hələ ki təhvil götürməyib. Belə olan halda söz gedən şirkət əməkdaşlarından biri ilə əlaqə saxladıq. Məsələdən xəbərdar olduqlarını deyib əlavə etdilər ki, sakinlər torpaq sahəsindən yer vermədiyinə görə elektrik dirəklərini çayın içərisindən keçirmək məcburiyyətində qalıblar. Bir neçə gün ərzində dirəklər çıxarılıb təhlükəsiz əraziyə köçürüləcək. Tovuz rayon icra hakimiyyətindən isə vəziyyətdən xəbərdar olsalar da, elektrik xəttinin haradan keçməsi barədə onlara məlumat verilmədiyini dedilər. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, ITV Xəbər, Tovuz. Avropa parlamentində Makronun məğlubiyyətindən sonra Fransada etirazlar başladı. Rusiya və Qərb arasında gərginlik artır, nüvə silahı əleyhinə sığınacaqlar hazır vəziyyətə gətirilir. ITV Xəbərin Moskvanın gizli nüvə sığınacağından xüsusi reportajı. Qırğızistan hökuməti Azərbaycanda ətli istiqamət üzrə əsaslaşmış eksperimental yağ təsərrüfatının inkişaf etdirilməsi məqsədilə ölkəmizə 101 baş yağ hədiyyə edib. Qırğızistan prezidenti Sadır Japarovun Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevə şəxsi hədiyyəsi olan yağlar artıq ölkəmizə gətirilib və işğaldan azad edilmiş Kəlbəcər ərazisində təbiətə buraxılıb. Seçilmiş heyvanlar karantin rejimində saxlanılıb. Onlara peyvəndlər vurulub. Heyvanlar təyyarə ilə Bişkekdən Gəncəyə yola salınıb. Ölkəmizə gətirilmək üçün Kənd Təsərrüfatı Nazirliyi tərəfindən 82 dişi, 19 erkək yak seçilib. 5 günlük karantin rejimi dövründə seçilən dişi yaklardan 15-i balalayıb. Doğulan balalar da digər heyvanlarla birlikdə Azərbaycana göndərilib. Yaklar Kəlbəcər yaylaqlarına aparılıb. Qasxan yaylağında təbiətə buraxılan yaklarının həm buradakı sürüyə, həm də yerli təbiətə uyğunlaşması prosesi davam edir. Bugünə qədər heç bir uyğunlaşma ilə bağlı problem qeydə almamışdır və hətta artıq gələndən sonra boğaz yaqları, bəzi seçilmiş yaqlar, boğaz yaqları olduğuna görə artıq Azərbaycana gətirildikdən sonra, yaylaqlara yerləşdirildikdən sonra bəzi yaqlarda artıq bala alınma prosesi də qeydə alınmışdır və hesab edirik ki, yaq təsərrüfatının fəaliyyətinin genişlənməsi, heyvanların baş sayının artması və uyğunlaşma prosesinin tam şəkildə başa çatması ölkəmizdə heyvandarlığın bu sahəsinin inkişafına çox müsbət təsir göstərəcək. Yaqlar sanitar baytarlıq nəzarətindən keçib və heyvanların tam sağlam olduğunu təsdiqləyən müvafiq sənədlər Kənd Təsərrüfat Nazirliyinə təqdim edilib. Xatırladaq ki, işğaldan azad edilən ərazilərdəki yaylaqlarda eksperimental yaq təsərrüfatının yaradılmasına 2022-ci ildə başlanılıb. Ölkəmizə dəvət olunan qırğız ekspertlərin iştirakı ilə monitorinqlər keçirilib və yer seçimi edilib. İşğaldan azad olunan Laçın və Kəlbəcər rayonunun yüksək dağlıq ərazilərində yaq təsərrüfatının yaradılması üçün uyğun sayılıb. Ötən il ərzində eksperimental yaq təsərrüfatında artıq 2 dəfə döllənmə qeydə alınıb, bala yaqların yerli şəraitə sürətlə uyğunlaşdığı müşahidə olunub. Qarabağ məsələsində də daima ikili standartlar sərgiləyən Makronun uğursuz siyasəti artıq öz ölkəsində də ciddi hiss edilir. İfrat sağçılarının parlament seçkilərində qalib gəlməsi ilə Makron məğlubiyyətini etiraf etməyə başlayıb. Ölkə sakinləri də ondan narazıdır. Bu səbəbdəndir ki, Fransada etiraz dalğası aktivləşib. Avropa parlamentinə keçirilən seçkilərdə İfrat Sağçı partiyaları uğur qazanıb.
Bununla da Avropa İttifakı'nda siyasi güvvelerin ənənəvi balansı değişir. Xüsusilə Fransa Prezidenti Emmanuel Macron'un İntibah Partiyasının məğlubiyyəti nəzərə çarpır. Məğlubiyyətini etiraf edən Macron siyasi karyerası üçün təhlükəli addım adım. Məsləhətləşmələr aparmışam. Qərara gəldim ki, parlamentimizin gələcəyini seçməyi sizin əlinizə həvalə etməliyəm. Buna görə də ölkəmizin parlamentini buraxıram. Seçkilərin birinci turu iyunun 30-unda, ikinci turu isə iyulun 7-sində keçiriləcək. Uğursuz islahatlara və verdiyi qərarlara görə məğlub edildiyi qeyd edilən Macronun məğlubiyyəti ilə barışacağı da istisna edilmir. Onun ən böyük rəqibi olan Marine Le Pen'in Milli Birlik Partiyası Avropa Parlamenti seçkilərində Macronun partiyasından iki dəfə çox səs toplayıb. Biz ölkəni dəyişməyə, Fransız xalqının maraqlarını qorumağa, kütləvi miqrasiyaya son qoymağa, sakinlərin alıcılıq qabiliyyətini prioritet etməyə hazırıq. Biz Fransanı həyata qaytarmaq niyyətindəyik. Macronun partiyasının məğlubiyyətindən sonra ölkədə etiraz aksiyaları başlayıb. Sakinlər Macronun siyasəti ilə razı olmadıqlarını şüarlarla dilə gətiriblər. Narazı kütlə Avropa İttifaqının bayraqlarını yandırıb yürüş təşkil ediblər. Livanda doğulmuşam. Eğer sabah ifrat sağçı ölkəmizin baş naziri olsa, Emmanuel Macronun riskli sərmayəsinin ilk qurbanı mənim kimi müsəlmanlar olacaq. Azlıqlar, qadınlar, miqrantlar onun attığı addımdan əziyyət çəkəcək. Məncə bu çox təhlükəli oyundur. Alors, je suis ici parce que comme une... Mən ölkədə və Avropada baş verənlərdən narahat olduğum üçün buradayam. Seçkilərin nəticələri göstərdi ki, gənc əhalini narahat edən problemlər həllini tapmayacaq. Bizim fikrimiz Fransanın Avropa Parlamentindəki nümayəndə heyətində təmsil olunmayacaq. Emmanuel Macronla yanaşı Almaniyanın kansleri Olaf Scholz da ifrat sağçıları uduzub. Bu ölkədə Xristiyan Demokrat İttifaqı və Xristiyan Sosial İttifaqı fraksiyaları qalib gəliblər. Seçkilərin nəticələri hökumətin siyasətini nəzərdən keçirməyə vadar etməlidir. Almaniyada siyasət dəyişikliyinə ehtiyac var, çünki son 2 il yarım ərzində yaranan vəziyyət davam edə bilməz. Əgər Scholz və Macron ölkələrində digər partiyalara uduzubsa, İtaliyanın baş naziri Giorgia Meloni'nin İtaliya Qardaşları Partiyası Avropa Parlamentindəki yerlərinin sayını iki qat artırıb. Bugünün nəticələri keçmişdə olmayıb, buna görə də bu bizim üçün böyük məsuliyyətdir, bunu dərk etməliyik. Belə görünür ki, İtaliyanın idarə etmə sistemində müxtəlif fikirlər yenidən formalaşır. Bu, yaxşı xəbərdir. İlkin rəsmi nəticələrə görə sağ mərkəzçi partiyaların alyansı Avropa Xalq Partiyası qalib gəlib. Adı çəkilən partiya parlamentdə 720 yerdən 191-nə sahiblənə bilər. Bugün Avropa Xalq Partiyası üçün yaxşı gündür. Biz Avropa seçkilərində qalib gəldik. Şübhəsiz ki, ən güclü partiyayıq. Seçicilər son 5 ildə partiyamızın liderliyini tanıyıb. Yaşıllar və Avropa Azad Alyansı böyük məqlubiyyəti uğrayıb. İndiyədək onların Avropa Parlamentində 72 yeri var idi. Lakin hazırki seçkilərin ilkin rəsmi nəticələrinə görə onlar yalnız 53 mandatı saxlaya biləcəklər. Emmanuel Macronun və Olaf Scholz'un məğlubiyyəti, ifrat sağçıların qalibiyyəti ilə yadda qalan seçkilərdə seçici fəallığı 51% təşkil edib. 360 milyon Avropa İttifaqı vətəndaşı maraqlarını təmsil edəcək 720 deputatı seçib. Bu arada İsrailin müharibə kabinetindən də ardıcıl iki istefa xəbəri gəlib. Netanyahu'nun qələbəyə mane olduğunu bildirən kabinet üzvü Benny Gantz'ın gedişi haqqında fikirlər isə fərqlidir. Lakin hesab edilir ki, onun istefası ilə Netanyahu mərkəzçi blokun dəstəyini itirəcək və bəlkə də bu addım tezliklə seçkiyə gətirib çıxaracaq.
İsrailin müharibə kabinetində ardıcıl iki istifa, əvvəlcə kabinetin üzvü Benny Gantz istifa verdiyini açıqlayıb. O, video müraciəti zamanlı qərarını belə əsaslandırıb. Təəssüf ki, Netanyahu həqiqi qələbəyə doğru irəlləməyimizə mani olur. Tale yüklü strateji qərarlar siyasi mülahizələrə görə tərəddüd və süründürməçiliklə qarşılanır. Cürovlarımız Həmasın tunelində, şimal sakinləri isə evlərindən uzaqda olduğu bir vaxtda kabineti tərk etmək mürəkkəb və dözülməz bir qərardır. Ona görə də bu gün fövqəladə hökuməti ürək ağrısı ilə, lakin tam əminliklə tərk edirəm. Benny Gantz baş nazir Benjamin Netanyahu-ya səslənərək razılaşdırılmış seçki tarixi təyin etməyə, müharibə kabinetinin üzvü müdafiə naziri Yoav Qalant isə hökumətdən istifa verməyə çağırıb. Qantz hələ bir müddət əvvəl Netanyahu-nun Qəzza ilə bağlı dəqiq strategiya təqdim etməyəcəyi təqdirdə hökuməti tərk edəcəyini bəyan etmişdi. Onun ardınca müharibə kabinetinin daha bir üzvü, keçmiş baş qərargah rəisi Qadi Ezinkot da eyni addımı atıb. Bəs Tel-Əviv sakinləri Qantzın istifası barədə nə düşünür? Mən inanıram ki, Qantzın indi hökuməti tərk etməsi yaxşıdır. Ümid edirəm ki, o, ölkə üçün ən yaxşı hesab etdiyi şey edir. Bəlkə də bu, tezliklə seçkiyə gətirib çıxaracaq. Düzünü desəm, mən hesab edirəm ki, Qantz ölkəmiz üçün çətin zamanda hökuməti tərk etməməlidir. Hökumətdən kimsənin bizi tərk etməli olduğunu düşünmürəm. Müharibə zamanı birləşməliyik və bir millət olaraq güclü olmalıyıq. Hesab edilir ki, Benny Qantzın gedişi ilə Netanyahu mərkəzçi blokun dəstəyini itirəcək. Qantz, Netanyahu-nun rəhbərliyi etdiyi kabinetdə mötədil bir səs idi və onun gedişi ilə birlikdə bütün qərarlar sağa və daha ifrata doğru çəkildi. İkinci məsələ Netanyahu-nun girovları xilas etməkdə uğur qazanmasıdır. O, indi zərbə vurub, sonra danışıqlar aparmağın daha yaxşı olduğunu söylüyor. Qantzın deyil, mənim rəhbərliyimə tabi olaq deyir. Digər bir məsələ, Amerika Birləşmiş Ştatlarının hökumət rəsmiləri ilə Netanyahu arasında çox az etimadın olmasıdır. Yeri gəlmişkən, belə bir gərgin vaxtda Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinkenin bölgəyə səfəri başlayıb. Tel-Əvivə Qahirədən gələcək Blinkenin İsrailin baş naziri Benjamin Netanyahu və müdafiə naziri Yoav Qalantla görüşü planlaşdırılıb. Səfər Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin İsrail-Həmas müharibəsi ilə bağlı 3 mərhələli atəşkəs təklifini səsləndirməsindən sonraya təsadüf edir. Ukraynaya görə Rusiya ilə Qərb arasında davam edən gərginlik Rusiyanın nüvə silahı əleyhinə sığınacaqları hazır vəziyyətə gətirməyə sövk edib. Ölkə ərazisində soyuq müharibə dövründən qalma nüvə sığınacaqlarını bərpa etmək üçün iş aparıldığı barədə məlumatlar yayılıb. ITV Xəbərin Rusiya üzrə xüsusi müxbiri Fərid Əkbərov Moskvanın mərkəzində yerləşən və bu yaxınlarda bərpa olunan mülki nüvə sığınacaqlarından birində olub əməkdaşımızın hazırladığı xüsusi reportajı təqdim edirik. İsə salamatdır. 1972-ci ildə inşa olunan bu gizli bunkerdə nüvə müharibəsi zamanı mülki əhalini xilas etmək və kütləvi qırğın silahlarından qorumaq üçün bütün vasitələr mövcuddur. Pilləkənlərdən 7 metr aşağı və biz yerin altındayıq. Məkanda hava quru və istidir. Mobil rabitə isə işləmir. İlk baxışda 10 illərlə tərk edilmiş zirzəmiyə bənzəyir. Qarşımızda nüvə sığınacağının çəkisi bir neçə ton olan germetik mühafizə qapısıdır. Sığınacağa daxil olmaq üçün məhz bu qapını açıb içəri daxil olmaq lazımdır. Həqiqətən çox ağırdır. Sığınacağın quruluşu kəpənəyə bənzəyir. İki bloklu qanadlar kimi simmetrikdir. Biz hazırda 7 metr dərinlikdəyik. Bu, nüvə silahından tam qorunmaq üçün kifayət qədər normal dərinlik hesab olunur. Qeyd edim ki, 1972-ci ildə inşa olunan bu nüvə sığınacağı ilk olaraq Mantulin adına şəkər zavodunun işçiləri üçün nəzərdə tutulub. Çünki şəkər zavodu ikili strateji əhəmiyyətə malik olub. Həm
strateji, əhəmiyyətli qida istehsalı müəssisəsi kimi, həm də şəkərin müharibə zamanında da istehsalının vacib olduğuna görə. Sığınacaq 2000-ci illərin əvvəlinə kimi tam rejimdə fəaliyyət göstərib. Lakin 2010-cu ilin ortalarında Mantulin adına şəkər zavodu fəaliyyətini dayandırandan sonra zavodun yerində yaşayış kompleksi inşa olunub. Sığınacaq isə praktiki olaraq baxımsız vəziyyətə düşüb. Biz bu ilin yanvar ayından sığınacağı bərpa etmişik və yenidən fəaliyyətə başlamışıq. Belə sığınacaqlar demək olar ki, ölkədə fəaliyyət göstərən bütün strateji zavodların ərazisində inşa olunub. Sığınacaq Moskvanın digər gizli bunkerləri ilə rabitə əlaqə sistemləri, komanda məntəqəsi, radioaktiv və kimyəvi zəhərlənməni ölçən cihazlarla, tibb otağı bir sözlə nüvə təhlükəsindən qorunmaq üçün bütün vasitələrlə təchiz olunub. Çox olan nüvə sığınacaqlarına yerləşdiriləcək. Часто считается, что в убежищах люди живут. Bəzən elə hesab edirlər ki, sığınacaqda insanlar uzun müddət yaşayırlar. Nüvə müharibəsi başlayır, insanlar sığınacağa düşürlər və müharibə bitənə qədər orada qalırlar. Əslində isə elə deyil. İnsanlar sığınacağa ancaq nüvə zərbəsi təhlükəsi elan edilən həyəcan siqnalı verilən zaman yerləşdirilir və maksimum 2 sutka orada qalırlar. Bu həyəcan siqnalı qurğusu Rusiyanın bütün böyük şəhərlərində var və hər bir şəhərdə vahid komanda məntəqəsindən idarə olunur. Yəni, hər bir sığınacaqdan ayrıca həyəcan siqnalı verilmir. Kütləvi qırğın silahının tətbiqi zamanı sığınacağın ən mühüm hissəsi onun havalandırma sistemidir. Nüvə partlayışından sonra radioaktiv tozdan qorunmaq üçün sığınacaqdakılar məhz bu havalandırma sisteminin hesabına təmiz hava ilə nəfəs ala bilirlər. Moskvanın enerji sistemində problem yaranacağı təqdirdə belə, yeni şəhərin elektrik sistemi partladılaraq sıradan çıxarılsa, sığınacağın havalandırma sistemi çalışacaq. Çünki havalandırma sistemi əllə hərəkətə gətirilən elektroventilatorlarla təchiz olunub. Sığınacaqdakı bütün texnika işlək vəziyyətə gətirilib. Nüvə partlayışı zamanı radioaktiv tozdan qorunmaq üçün bunker əleyhqazlarla təchiz olunub. Burada hətta uşaqlar üçün kiçik ölçülü əleyhqazlar, eləcə də körpələr üçün xüsusi hazırlanmış filterli qutular yerləşdirilib. İnsanlar nüvə hücumundan sonra sığınacağa daxil olarsa, onların sığınacağı radioaktiv çirklənməyə məruz qoyması təhlükəsi nəzərə alınır. Həmin insanların üst geyimi yüksək təzyiq altında xüsusi maddə ilə yuyulur. Yalnız radioaktiv tozdan tam yuyulduqdan sonra insanlar sığınacağa buraxılır. Sığınacağın əsas çıxışı nüvə partlayışından sonra dağılarsa, o zaman qəza çıxışından istifadə olunur. Havalandırma şaxtası vasitəsilə sığınacaqdakılar qəza çıxışından qalxaraq bunkeri tərk edirlər. Fərid Əkbərov, ITV Xəbər, Moskva. Davam edirik. Pantomima teatrının küllü miqdarda mənimsəmədə təqsirləndirilən əməkdaşı Aytən Kərimovanın cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Leyla Əskərova Məmmədovanın sədirliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən Aytən Kərimovaya 5 il 3 ay azadlıqdan məhrum edilmə cəzası təyin edilib. Barəsində Cinayət Məcəlləsinin 70-ci maddəsi tətbiq edilib və ona 2 il sınaq müddəti seçilməklə şərti cəza təyin olunub. İttihama görə Aytən Kərimova mühasib vəzifəsini icra etdiyi müddətdə həmin teatrda müxtəlif vasitələrlə ümumilikdə 332 min manat məbləğində pul vəsaitlə mənimsəyib, ona qarşı cinayət məcəlləsini mənimsəmə və ya israf etmək küllü miqdarda törədildiyidə və vəzifə saxtakarlığı maddələri ilə ittiham irəli sürülüb. Dövlət Gömrük Komitəsinin hava nəqliyyatında Baş Gömrük İdarəsinin Əməliyyat və Tədqiqat İdarəsi küllü miqdarda qızıl zinət əşyalarının gömrük sərhədindən qanunsuz yolla keçirilməsinin qarşısını alıb.
İstanbul-Bakı aviareysi ilə gələn Azərbaycan vətəndaşları Yaşıl Kanal vasitəsilə hava limanını tərk edərkən əl yüklərinə baxış keçirib. Gömrük baxışı zamanı ailə başçısına məxsus 2 ədəd çimadan və 1 ədəd bel çantasından gömrük orqanlarına bəyan edilməyən xalis çəkisi 18 kilogram 97 qram olan qızıl zinət əşyalar aşkar edilib. Gələcəkdə Avropada təhsil almağı düşünən uşaqlar indidən xaricdə yay düşərgələrinə qatılırlar. Amma bu yalnız onlar üçün faydalıdır mı? Ekspertlər deyir ki, belə uşaqlar yaşıtlarından xeyli fərqlənirlər. Qiyməti baha olsa da düşərgələr bu mənada müsbət qiymətləndirilə bilər. 10-cu sinifdə təhsil alıram. Mən Avropada təhsil almağı fikirləşirəm və mən buna görə də SAT hazırlaşıram. Mən yay düşərgəsi haqqında maraqlandım və bunu internetdə gördüm. Mənim marağımı çox cəlb elədi. Ayaz İlyasovun timsalında bir çox məktəbli yay mövsümünü səmərəli dəyərləndirmək üçün artıq yay düşərgələrinə müraciət edirlər. Yay düşərgələri həm məktəblilərin asudə vaxtlarını səmərəli keçirmələri, həm də dil biliklərini təkmilləşdirmək üçün ən optimal variantlardan biridir. Müəyyən şirkətlər tərəfindən Avropadan Amerikaya bir sıra ölkələri əhatə edən və müxtəlif qiymətlərə təklif edilən paketlər çərçivəsində uşaqlara bir neçə həftəlik proqram tərtib olunur. Biz 100-dən çox universitetlə partnerluq edirik və partner olduğumuz universitetlərdə belə bir şey var ki, biz yay proqramına göndərdiyimiz zaman orada öz daxili kampusları olur və tələbələr proqram müddətində o daxili kampusda yaşayırlar. 2 həftəlik müddət ərzində orada tədris materialları ilə qarşılanır tələbə. Daha sonra orada yaşayış xərcləri, yemək xərcləri olduğu şəhərdə və yaxud da ki, ona yaxın şəhərlərə ekskursiyalar təşkil olunur. Orada istifadə edilməsi üçün adətən çox vaxt sim kart təklif olunur. Paketə bunlar daxildir və təbii ki, hava limanından qarşılanma və geri qayıtdığı zaman yola salınma. Ekspertlərin sözlərinə görə, yay düşərgələrinin məktəblilərə təsiri olduqca müsbətdir. Əvvəlki dövrlərlə müqayisə etsək, fərqindəyik ki, məsələn, yay düşərgəsində iştirak edən şagirdlər bir qədər digər yaşlılarla müqayisədə və münasibətdə tamam fərqli münasibət sərgiləyirlər. Müəyyən proqramlarda, yəni məntiqi təfəkkürün inkişafı, emosional təfəkkürün inkişafı, şagirdlərin ümumi asosial yox sosial olmasına hesablanan bir qərardır. O cümlədən onların dünya görüşünün inkişafına təkan vermiş amillərin hesab etmək olar. Həmçinin dil biliklərinin inkişafı, məntiqi təfəkkürlərinin inkişafı, emosional təfəkkürlərinin inkişafı və s. Yəni bunlar hər biri şagirdlər üçün müsbət qiymətləndirilə bilər. Yay düşərgələrinə müraciət etmək üçün tələb olunan sənədlər motivasiya məktubu və şagirdin oxuduğu məktəbdən qiymət cədvəlidir. Proqramdan asılı olaraq dil sertifikatı da istənilə bilər. Ölkə, şəhər və proqrama görə qiymətlər 1700 manatdan 15 min manata qədər dəyişir. Zeynəb Fərəzadə, Səfər Nəzirov, İTV Xəbər. Getdikcə tıxacı artan paytaxt yollarında sakinlər kimə necə rahatdırsa ünvana yetişməyə çalışır. Əsasən avtobus, metro və taksidən istifadə edilir. Lakin bir də şəhər ətrafı dəmir yolu nəqliyyatı var ki, nədənsə ondan çox az adam faydalanır. Halbuki əsəbsiz və rahat şəkildə məkana çatmağın yeganə yollarındandır. Təəssüf ki, onun da hərəkət istiqaməti məhduddur. Mən ancaq metrodan istifadə edəm, çünki avtobusa çox gec gəlir. İşə gec gəlir, belə geçsə biz işə geçikə bilərik. Metro istifadə eləmirəm ona görə ki, metroya yolum düşmür. Avtobusdan istifadə etmirəm ki, yolların tıxac olmağı ilə bağlı. Taksidən istifadə edirəm. Hər gün yolda itirilən saatlar, izdihamlı nəqliyyat vasitələrində yaşanan stres, yorğunluq sərnişinlərin ən böyük problemidir. Avtobus, metro və dəmir yoluna çıxışın olduğu ərazidə apardığımız sorğudan bəlli oldu ki, ictimai nəqliyyat deyiləndə yada düşən yalnız metro və avtobusdur. Səhər vaxtlarında işə gedərkən ən çox istifadə elədiyim metrodur. Ona görə ki, tıxac olur bu vaxtlarda. Səhər-səhər çox dəhşət. Deyiləsi deyil də bir sözlə, xanım. Gün ərzində ictimai nəqliyyatı nə qədər vaxt sərf eləyirsiniz? Mən adətən bir tezdən bir axşam istifadə eləyirəm. Yəni, işdə olduğum müddət olaraq ancaq bir tezdən bir axşam istifadə edirəm, o da zülüm çəkirəm. Elektriçka yoxdur, superdir. Rahat gedir, rahat gəlirik, o lap əladır. Rahat, komfortdur, səhərindir, gedib gəlirik. Buradan birəm, gedən bir əzərdə düşürəm, oradan evimə yaxındır. O lap elektriçka, ən yaxşı elektriçkadır. Bəli, Bakıda ictimai nəqliyyat kimi istifadə oluna bilən şəhər ətrafı dəmir yol sistemi var. Hansı ki, sürətinə görə heç bir nəqliyyat növü onunla yarışa bilməz.
Saat 8:46 hazırda yollarda tıxac, metro və avtobusda ciddi sıxlıq müşahidə olunur. Biz hərəkətin ən sıx olduğu iki metro stansiyası arasındakı ərazini dəmir yol nəqliyyatı vasitəsilə qət eləyəcəyik. Görək Koroğlu dayanacağından Bakı dəmir yolu vağzalına neçə dəqiqəyə çatmaq olar. 28 may metro stansiyasının yaxınlığına çatmaq üçün dəmir yolu ilə iki stansiya qət edirik. Oturacaqların əksəriyyətinin boş olmasından bu istiqamət üzrə dəmir yolundan çox az sərnişinin istifadə etdiyi qənaətinə gəldik. Saat 8:56-dır və biz cəmi 8-9 dəqiqə ərzində Bakı dəmir yolu vağzalına çatdıq. Bu isə o deməkdir ki, metroda sıxlıqda, avtobuslarda tıxaclarla daha uzun müddətə qət edəcəyimiz məsafəni dəmir yolu ilə rahat getmək mümkündür. Ekspertlər də hesab edirlər ki, dəmir yol sistemini ictimai nəqliyyat kimi inkişaf etdirmək üçün daha çox qatar, şəhər daxilində yeni dayanacaqlar, müntəzəm və qısa interval lazımdır. Xırdalan və Sumqayıtdan gələn bir tələbə hal-hazırda bir variantı var. Yəni 28 may stansiyasına gəlib və səfərin oradan təşkil etməlidir. Bugün Bakı şəhərinin metropolitəndə ən yüklənmiş iki stansiyadan biri Koroğlu və 28 maydır. Bu yükü azaltmaq üçün bu dayanacaqların verilməsi mütləqdir. Bakıdan Sumqayıt istiqamətində Dərnəgül, Keşlə, Nərimanov stansiyası, üzü Bakıdan Pirşağı istiqamətində şəhər daxilində Heydər Əliyev prospekti boyu Çınar Plazanın yaxınlığında Böyükşor deposuna yaxın bir yerdə bir dayanacağın verilməsi bu ərazidə işləyən, yaşayan və hərəkət edən insanlar üçün daha rahat hərəkəti təmin edəcək. Məsələ ilə bağlı cavabdeh qurum Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən də mövqe öyrəndik. Bildirildi ki, yaxın günlərdə iki flirt tipli qatar ilin sonuna kimi 8 qatar istismara veriləcək. Ümumilikdə may ayında biz 700 mindən çox sərnişini rahat və təhlükəsiz mənzil başına çatdırmışıq. Qeyd etmək istəyərəm ki, hal-hazırda ümumiyyiz Abşeron dairəvi üzrə biz 30 minə yaxın sərnişin daşıyırıq. Hal-hazırda Sumqayıt Pirşağı istiqamətində təmir işləri davam edir. Bu təmir işləri də yekunlaşdıqdan sonra artıq sentyabr ayında yeni tədris ilinin başlanması ilə əlaqədar daha optimal hərəkət qrafiki ilə sərnişinlərə xidmət göstərəcəyik. Qeyd edək ki, Bakının baş planında 2040-cı ilədək şəhər üzrə stansiyaların sayının 26-dan 54-ə çatdırılması nəzərdə tutulur. Elmira Seyfəddin qızı Rizvan Əkbərli, İlqar Abdullayev, İTV Xəbər. Almaniya brendi Mercedes avtomobillərinə dünyanın hər yerində rast gəlmək olar. Lakin Xorvatiyada yolu düşənlər bundan sonra burada onun abidəsini də ziyarət edə biləcəklər. Çünki dünyada ilk dəfə Xorvatiyada brendin şərəfinə abidə ucaldıb. Xorvatiyanın İmoski şəhərində dünyada ilk dəfə olaraq Mercedes-Benz markalı avtomobilə abidə qoyulub. Sakinlər abidənin açılış mərasiminə özlərinə məxsus müxtəlif illərdə istehsal olunan Mercedes markalı avtomobilləri ilə gəliblər. 1960-1970-ci illərdə Avropanın bir sıra şəhərlərindən daha yaxşı yaşayış, daha çox qazanc axtarışı ilə minlərlə insan Almaniyaya üz tutub. Həmin insanlar bir müddət sonra ölkələrinə məhz Mercedes-Benz markalı avtomobillərlə geri qayıdıblar. Həmin vaxtdan Almaniya istehsalı olan bu maşınlar uğurun simvolu hesab olunur. Bu Mercedes V115-dir. Onlar hələ də bütün dünyada ən çətin vəziyyətlərə uyğunlaşırlar. Fantastik avtomobillərdir. İdeya 2019-cu ildən ağlımızdaydı. Məqsədimiz mühacirlərimiz 2-ci Dünya müharibəsindən sonra iş tapmaqda çətinlik çəkərək ölkə xaricinə üz tutanlara nostalji hisslər yaşatmaq idi. İnsanlarımız həqiqətən də o maşını çox sevir. Almaniya istehsallı avtomobillərin xüsusiyyətlərindən söz açanlar bu maşınlara bir dəfə bağlandınsa ayrılmağın qeyri-mümkün olduğunu deyirlər. 1984-cü ilin Mercedes-ini sürürdüm. Maşın əla vəziyyətdədir. Bizdə problem başqadır. Maşını qızım sürür və mənə geri qaytarmır. Təzəli, köhnəli, cəmi 6 Mercedes maşınımız var. Avtomobillərdən ikisi 1964-cü il istehsalıdır. Kolleksiyama digər modelləri də daxil etmək üçün çalışıram. Bu Mercedes isə 2 ildir məndədir. Alandan sonra heç nəyə toxunmaq istəmədim. Yudum, təmizlədim, yağını yenilədim, hələ ki, problemsiz işləyir. Qeyd edək ki, rəsmi hesablamalara görə İmoskidə 25 mindən çox insan yaşayır. Şəhərdə 8 minə qədər Mercedes markalı avtomobil var.
Azərbaycanda isə ilk dəfə Ərik Festivalı və bununla yanaşı Aqrar Biznes Festivalı başladı. Festivalın Samuqda keçirilməsinin əsas səbəbi isə ölkə üzrə ən çox ərik yetişdirilən ikinci ərazinin məhz Samuq olmasıdır. Leysam, yağışa baxmayaraq festivallar maraqlı keçib, bu barədə geniş reportaj izləyək. Festival iştirakçıları əvvəlcə Samuq kəndlərinin müasir standartlara uyğun salınan meyvə bağları ilə tanış oldular. Daha sonra Qarayeri qəsəbəsindəki Forer qardaşlarının şərab zavodunda istehsal sahəsi ilə maraqlandılar. Festivala rayon mərkəzində təşkil edilən paradla start verildi. Möhtəşəm görüntü Samuq rayonunda keçirilən Ərik Festivalındandır. Festivalın açılış mərasimi gördüyünüz kimi bu gül balaların da iştirakı ilə paradla qeyd olunur. Heydər Əliyev prospektindən yürüyüşlə Samuq parkına üst tuturlar və festival orada davam edəcək. Rayonda fəaliyyət göstərən musiqi və idman məktəbləri, eləcə də müxtəlif yaradıcılıq kollektivləri bacarıqlarını nümayiş etdirdi. Leysan yağmasına baxmayaraq kollektivlər öz stendlərini nümayiş etdirməkdə qərarlı idilər. Bağlarımızda ən çox olan ərikdir. Bütün insanların ərik bağları var, böyük ərik bağlarımız var. Yəni, çox zəhmət tələb olunur ona. Yəni, demək olar ki, meyvədir deyib keçmirik. Yəni, asan əmələ gəlmir. Yəni, onun suvarılmasıdır, dərmanlamasıdır. Yəni, çox çətinliklə başa gəlir. Festivalın keçirilməsində məqsəd fermerlərin yetişdirdiyi ərik növlərini nümayiş etdirmək, onlarla sahibkarlar arasında işgüzar əlaqələri genişləndirməkdir. Ərik festivalının Samuqda keçirilməsi də təsadüfü deyil. Çünki ölkəmizdə Ordubaddan sonra ən çox ərik yetişdirilən rayon Samuqdur. Festivalda əriklə yanaşı ərikdən bişirilən mürəbbə, kompot və ərik sokları nümayiş olunur. Eyni zamanda ərik formasında şirniyyatlar da bişirilib ki, bu da süfrələrə bir ayrı yaraşıq verir. Sadəcə 37-ci Aqrar Biznes Festivalında isə mindən artıq fermer iştirak edib. İlin sonuna qədər daha 20 bölgədə Aqrar Biznes Festivalları təşkil olunacaq. Bu il keçirilən 9 festivalda 3 milyon 400 manatdan çox satış olub, onun 30%-i xarici ixracdır. Festivalda kənd təsərrüfatı təyinatlı qurğu və avadanlıqlar, yeni texnologiyalar sərgilənib. Texnika, gübrə, toxum və dərmanlar nümayiş olunub. Nümayiş sərgi hissəsindən yanaşı, həmçində burada təlimlər, treninglər, məlumat sessiyaları təşkil olunub və bölgələrdən gələn bizim fermerlərimizə də məlumat verilir ki, bu ərik bağları harada salınır, bunlardan hansı məhsullar hazırlanır və bunlar xarici ixras potensialına bağlı da yerində fermerlərimizə bizim məlumat verilmişdir. Sənətkarların və satıcıların stendləri, ustad dərslərinin təqdimatı, qol güləşi, uşaqlar tərəfindən milli rəqslər, məktəblilərin əriklə bağlı hazırladığı əl işləri, rəsimlər maraqla izlənilib. Rəsmi hissədən sonra 15 iyun Milli Qurtuluş Gününə həsr olunan bayram konserti keçirilib. Konsert atəşfəşanlıqla sona çatıb. Tahirə Teymurqızı, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər, Samuq. Bax belə, sırada isə idman yenilikləri var. Həmkarım Fəridə artıq studiyadadır. Bir daha hər vaxtın xeyir Fəridə. Axşamınız xeyir olsun, Ramiz. Buyurun, artıq meydan sizindir. Təşəkkür edirəm. Belə Ramiz, ETV İdmandan bugünlük bu qədər. Təşəkkürlər Fəridə. Bəli, bizim sizə bu saata belə bugünlük çatdıracaqlarımız bu qədər. Qarşıda sizi Orxan Fikrətoğlu'nun təqdimatında halbuki gözləyir.